Bir insan ömrü boyu 6 fil ağırlığında qida qəbul edir. Dırnaqlarımız ildə 3,75 metrə qədər uzanır. Bir dəqiqədə 1025 santimetr kubu havanı içimizə çəkirik. Bir insanın bədəni 110 dərəcə isti suya dözə bilər. Ürəyimiz dəqiqədə 70-72 dəfə döyünür. Beləliklə də 70 yaşlı insanın ürəyi 250 milyon dəfə döyünmüş olur. Uşaq ikən bədənimizdə 270-dən çox sümük olur. Böyüdükdə isə bunların bəziləri birləşir və 206 sümük qalır. Bədənimizdə ən kiçik sümük qulağımızda yerləşir. Asqırmağın sürəti saatda 160 km təşkil edir. Qaraciyərin 500-dən artıq funksiyası vardır. Burun 50 min müxtəlif iyi tanıya bilir. Biz gülmək üçün 17, üzümüzü turşutmaq üçün isə 43 əzələ işlədirik.